soruşur ki 4.5 milyon dollar. Oğlanların ay var. Bir bəli, almışam. Atayım oğluma mülk alıram. Əq qardaş, sən bu oğluğuna mülkü dövlətin büdcəsindən, beytul malından oğurladığını pulla niyə alırsan ki? Xeyr ola. Və o qədər rahat deyir ki, əslində insanlar soka düşüb, bəzən burada da yazacaqlar indi tamaşaçılarımız ki, kişi adamdı, elə kişi kimi boynunu aldı. <coughs> Vəhaftdakı deyəcəklər ki, nə istəyirsiniz ki, da indi bu general də boynunu aldı. Yəni Azərbaycan xalqı yalanlardan o qədər bezib ki, aziz tamı saçılar. Yalan planın içində o qədər çürüyüb ki, Azərbaycan xalqı adam mərd, mərdanə çıxıb deyəndə ki, bəli, almışam, ona hörmət edirik. Gör biz hansı vəziyyətdəyik ha. Adam deyir, bəli, mən 4.5 milyon manata, oğlanlarıma, dollara oğlanlarıma maşin qutundan Miami-dən, nə bilərəm, hardansa Amerikadan ev almışam. Böyük oğlum məndən o o olur, kiçik oğlum da ordadır. Amma <coughs> mən də tayan da mülk almışam. Əslində Elvan Məmmədteyarov, mən bilirəm ki, zirviyə meydan oxuyur. Hakimiyyətin zirvəsinə meydan oxuyur. Deyir, qardaş, siz 100 milyon alırsınız villanı. Siz 500 milyonu ala bilirsiz villanı. Mən 2 milyon ala bilmirəm. Mən də 2 milyon, mən də tayandam da, mən də kişiyəm. Mən də oğluma mülk alıram. Və o ayrı bir məsələdir ki, sən Azərbaycan Respublikasının xarici işlər naziri isə Azərbaycan Respublikasının sirrlərini daşıyırsan. Sənin oğlanların necə xarici ölkədə o? Hələ indi mən bilmirəm kim alıb, kim eliyib, deyirlər ki, nə bilmək ermənidir, filandır. Bunun aldığı da indi gəlini <coughs> Mənim Ermənilərə belə bir kim Erməni alır, kim nə eləyir, yəni elə e, kimsə anlamasın, mən deyim ki, mənim Ermənilərə düşmənçiliyim zədim yoxdur. Mən Erməni ilə düşmənə. Məndə düşmənəm, mənim ailəm də düşməndir, nəslim də düşməndir, şəcəram da düşməndir. Min illər də düşmən olacağıq. Yəni sən gedib oğluğuna Erməni alırsansə, özün bilərsən demək istədim. Nə tutanda demirəm, sən xarici işlər naziri sənsən. Sən necə ola bilər, ey özün, Erməni qız ala bilərsən, ey, oğluna, nə bilim nə. Necə ola bilər, ey? Erməninizə məhəlliyə necə qol qaldırıb oynaya bilərsən? Səni Allah qollarını qırıb yanına salmazmı? İndi ona görə də bu məsələlərin hamısı, baxın əz əziz azərbaycanlılar, mən indi bir çox şeylərdən danışacağam bu məsələdə. Baqlaqları 2 manat məsələsində bir xəbər oxudum. Bir alanın oğlu 2 manat. E, Vururmu, vurmurmu, alırmu, almırmı? 2 manat, 2, 2 manat. Yenəmi e, çıxardım o 2 manatı mən bunu. Dərhal Daxili İşlər Nazirliyi cavab verir. Kub gözəl. Mən onu da oxudum. Onu da verdilər. Hörmətli Əhsad Haciyevə sonsuz hörmətim var. Yəni bir Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri kimi yox, inan gözəl bir insan kimi hörmətim var. Dərhal o gəldi, onu da oxudu. <coughs> Təbii ki, orada məni üzdə o seksual məsələ filan filan. Yəni insanları heç bir halınla şantaj eləmək olmaz, demək olmaz. Bunu dövlət qurumu heç deməs. Mən bunu deməliyəm məclis təmsilçiləri. Yəni mən bunu deməsəm bu olmaz, bilirsiniz. Xəbəri çatdırmaq ayrı bir şeydir. Amma sən bir adamın 2 manatını görə bu məsələni ictimaiyyətləşdirdiyin üçün onun hansısa qohumunun, hardasa hansısa seksual bir hərəkətdən şantaj eləmək olmaz. Yəni anladabildimmi? Bu məsələdə səhv düşəndə yerimizdir. E, belə yəni Nə mənbəli siyasi partiyalar da var, özlərinin o, o vəzifəyə soyunublar. Anlata bildimmi? Yəni e, xüsusi xidmət orqanlarından yox, indi bəzi siyasi partiyalardan qorxun. A mən deyərəm ha, sən nəyi deyirsən ulan? Nəyi deyə bilərsənsə. Sənin həyatın zaten açılmamış bir kompromat kitabıdır. Mən o kompromatı açaramsa, yerlərlə bir olarsan. Çününümün heva gedər. Yəni Azərbaycan insanı elə prezidentin bu korrupsiyaya qarşı mübarizə 2022-2026-cı illər əhrində tutulmuş bu fəaliyyət proqramı tamam yerinə düşdü. Elə o bununla yerinə düşdü. Bunla necə ola bilər ki, xarici işlər naziri, keçmiş xarici işlər naziri çıxıb cəmiyyətdə rahatlıqla deyə bilər ki, bəli 5 kiloda sənət var, 5 kiloda sünnət var. Amerika ilə danışdıq, bank da bizim pulumuzu aldı. Mən e, sən necə xarici işlər naziri balalar ölkədən çıxarda bilərsən? Mən bunu anlamıram. E, necə ola bilər? <laughs> necə ola bilər? Sənin ölkənin sir daşıyıcısısan. Yoxdurmu bizdə qanun? Diplomatiya haqqında qanun qanunda yoxdurmu, qardaş? Olmalıdır. Yoxdursa, salın. Azərbaycan dövlətinin kilid, kritik vəzifələrində yaşayan adamların ailələri xarici ölkədə gedib yaşaya bilməz, təhsil alsın, alsın. Eğitim üçün getsin, getsin. Yəni magistra, doktora üçün getsin, getsin. İnsanlıq üçün getsin, getsin. Mədəniyyət üçün getsin, getsin. Nə aşmaq va ki, sən Azərbaycan Respublikasının Döftu atsansan, sən bütün şəzarəngi yığıştırıb aparsan Londona, şey Cavanşir Xeyizi. Sən nədən danışırsan? Sənələ bir ağıl qoyursan bizim başımıza. Yəni bütün bu məsələlər haqqında münasibət bildirmək lazımdır. Hardan aldın, nəcə aldın, dərhal araşdırılır, sənin maşın ortaya çıxır, qardaş, sən maşığından kənar. Yəni bu məsələləri meydan oxuyurcasına etmək olmaz. Həmin bu 2022-2026-cı il fəaliyyət planı çox önəmlidir. Əgər bu məsələlərə təmas edəcəksə. Mən prezidentin sərəncamını xəbər kimi də oxudum. İndi də gözümün qabağındadır. Tez-tez də bura baxacam. <laughs> Təbii ki